Dağlıq Qarabağda hərbi əməliyyatlar gedir və Azərbaycan ordusu artıq bir neçə kəndi də yüksəkliyi də işğaldan azad edib. Bu əməliyyatların fonunda Azərbaycana beynəlxalq təpki nə dərəcədədir və Azərbaycan hakimiyyəti bu beynəlxalq reaksiyalara nə kimi cavab verməlidir? Bəli, yəni ki, axır ki 27 ildən sonra Azərbaycan hakimiyyəti bu addım attı və hesab edirəm ki, uğurlar da var bizdə. Biz bir neçə kəndi deməli boşaldmışıq bu erməni faşistlərdən. Sözsüz ki, beynəlxalq təpki deyəndə ki, burada mən deməzdim ki, belə ciddi bir təpkilər var, amma sözsüz ki, indi bu beynəlxalq təşkilatlar, bəzi ölkələr bizi yenə də sülhə, sülh danışıqlara dəvət edirlər. Dövlət başçısı elə bundan qabaq da öz sonuncu çıxışında qeyd etdi ki, biz elə 27 ilə yaxındır ki, bu sülh danışıqlarda iştirak edirik və 27 il ərzində əgər Ermənistan bu dövlət beynəlxalq hüququ pozursa, biz də bir dəfə pozaq, belə bir ifadə işlətmişdik, amma biz hüququ pozmuruq, yəni ki, bu ritorik bir dövlət başçısı belə bir ritorik bir sözlər işlətdi, amma sözsüz ki, biz nə beynəlxalq hüququ pozuruq, biz əksinə beynəlxalq hüququ əsasən biz torpaqlarımızı işğaldan azad edirik və burada başqa ölkələrin də, misal üçün, mən burada türk dövlətlərin, bu türk dilli dövlətlərin, yəni Qazaxıstanın bəyanatını, Türkmenistanın bəyanatını ki, biz dayandıraq hərbi əməliyyatları və s. kimi onu qəbul etmirəm. Əksinə, onlar bizə dəstək verməlidirlər. Necə ki, Ukrayna bizə dəstək verdi, yəni keçmiş post-sovet ölkələrdən danışanda, misal üçün, onlar bizə dəstək verdi Gürcistan. Bəyanatında da çıxış etdi ki, biz bu hərbi əməliyyatları öz torpaqlarımızda aparırıq. Və burada yenə də həmin bu dövlətlərə bizim həm Xarici İşlər Nazirliyi, həm digər dövlət strukturları çatdırmalıdırlar ki və çatdırırlar ki, biz öz torpaqlarımızı işğaldan azad edirik. Biz başqa bir ölkəsinin deməli, torpaqlarına iddia etmirik. Yeri gəlmişkin elə biz dünən bizim partiyamız müttəfiq olan deməli, partiyalara belə deyim, müraciət göndərmişik. Bu Türkiyə liberal demokratlara, Pakistanda olan Xalq Partiyasına, Belçika və bir neçə ölkələrdə olan bizim müttəfiqlərimiz məktub göndərmişik ki, hal-hazırda gedən proseslərlə bağlı və onlara izah etmişik ki, bu müharibə belə deyək, torpaqlarımızı azad etmək üçün biz başlamışıq. Çünki yenidirəm bu ildən başlayaraq Paşinyanın deməli hakimiyyəti artıq müharibənin belə deyək, sülhdən danışmırdı və danışıqlardan demək olar ki çıxmışdı. Çünki onun hərəkətləri onu göstərirdi ki, Dağlı Qarabağ, Qondarma Respublikasına həm inaqurasiyada iştirak etmək, prezidentin və s. gedib gəlmək, misal üçün, bu müdafiə nazirinin orada deməli, iştirakı demək ki, biz lazım olsa Gəncəni də dağıdarıq, yəni ki, nəyəyərik, bu Paşinyanın həyat yoldaşından, silahdan deməli, götürüb orada hərbi formada bizə hələ qorxu gəlmək belə o formda ki, belə şəkil çəkdirmək. Bu, onların hamısı göstərirdi ki, bunlar artıq bu hərb ritorikasından danışırlar və ümumiyyətlə danışıqlardan kənarlaşırlar. Yəni ki, danışıq onları maraqlandırmırdı və hiss olunurdu ki, onlar nə vaxtsa da artıq bunu yenidə ateşkəsi pozmaq cəhd edəcəklər. Və iyul ayında cəhd olunmuşdu. Bizim ordumuz tərəfindən onların cavabı, deməli, onları gözlənilməz oldu və onlar artıq başladılar daha ciddi hazırlaşmaq və bu da bu sentyabr ayında baş verdi. Hesab edirəm ki, artıq bu cavab layiqincə verilib və partiya olaraq biz Ali Başkomandanın bu addımı, yəni ki, artıq müharibə demək olar ki, əmri dəstəkləyirik və həm
öz tərəfimizdən biz bunu bəyanatın deməli qeyd etdik və deməli 50-yə yaxın parçalarında ümumi bəyanatda biz bunu imza attıq və istənilən bir bizim parça özümüz hazırdır. Mən əskər kimi hazıram iştirak etməyə bu döyüşlərdə və dövlət və Ali Başkomandanın əmrini gözləyirik. Hər halda bizdə olan məlumata görə bugün ordumuz çox ciddi nailiyyətlər artıq deməli, əldə edib və irəliləyiş var. Yəni ki, iki gün bundan qabaq əgər deməli, onların bu atəşkəsin pozulması başlamış səhər tezdən, yəni ki, 27-si səhv etməyiniz saat 6-da artıq dünən bizim bir neçə işğalda olan kəndlərimiz azad olunub və irəliləyiş də gedir. Yəni ki, ermənilərin 1-2 alayı səhv etmirəmsə artıq məhv olunub. Fad bəy, Azərbaycan tərəfi hansı hallarda danışıqlara getməlidir? Danışıqlara, bilirsiniz necə, 27 ildir bu danışıqlara iştirak etmişik. Yəni ki, bu danışıqların nəticəsi olmalı idi ki, bugün, misal üçün, belə bir müharibə başlamasıdır. Yəni ki, nəticələr olmadı və biz məcbur olduq. Yəni ki, cavab etməyik artıq bu ermənilərin təxribatlarına. Biz tərəfdən, mən hesab edirəm ki, biz axıra qədər gedməliyik. Çünki yenə də hansı bir şərtlə, hansı bir biz dayandırsaq bu deməli, müharibəni, bir yenə də uzanacaq. Çünki əgər 27 il ərzində bu ATƏT-in Minsk qrupu, elə-belə danışıqlarda gəlib, bu turist qrupu kimi gəlib gedirdi, heç bir idarələyiş olmayıbsa, bu BMT-nin 4 qətnaməsi ola-ola, yəni ki, 92-ci ildə qəbul olunan qətnamələr həyata keçməyibsə, deməli, mən hesab edirəm ki, bugün bu, əgər müharibə dayansa yenidə və yenidə hansı bir danışıqlara başlasaq, bu yenidə uzanacaq. Biz bu əməkləri davam etdirməliyik və mən hesab edirəm ki, ermənilər artıq başa düşməlidirlər ki, yəni ki, biz güc göstərib, onlar başa düşməlidirlər ki, bu artıq ciddi bir məsələdir. Yəni ki, biz axıra qədər getmək niyyətindəyik və gedəcəyikdir. Onlar bu torpaqları boşaltmalıdır, yenidirəm. İşğalda olan torpaqlar boşalmalıdır. Dağlı Qarabağ boşalmalıdır bu separatist ermənilərdən. Gələcəkdə sözsüz ki, orada ermənilər daimi yaşayanlar var idi hələ Sovet vaxtında. Yəni ki, bizdə olan bu Dağlı Qarabağdan olan qaçqınlar, didərginlər qayıtmalıdır ora. Yəni ki, bu gələcəyin işidir. Amma bugün biz öz torpaqlarımızı bu separatist qüvvələrdən azad etməliyik. Yəni ki, heç bir şərt olmamalıdır. Şərt bir olmalıdır ki, onlar çıxmalıdırlar. Çıxmalıdırlar və ondan sonra biz Dağlı Qarabağı, yəni ki, bizim torpaqlarımızı, orada vətəndaşlarımızı qayıtmalıdır torpaqlara və indi ermənilər yaşayacaqlar bizlə, yoxsa yaşamayacaq, o gələcəyin işidir. Amma bir vətəndaş kimi, yəni ki, onlar ermənilər ki, bizim konstitusiyasını qəbul etməlidirlər sözsüz ki və bir vətəndaş kimi də onlar da Azərbaycan vətəndaşı kimi necə ki, başqaları da yaşayırlar, başqa millətlər yaşayır, onlar yaşayacaqlar. Yəni buna yəqin ki, dövlət başçısı da elə illər boyu elə qaranti verirdi ki, bu olacaq. Azərbaycan ordusu indiki zamanda nə etməlidir? Paralel olaraq da Azərbaycan xalqı. Yəni döyüşdə olmayan Azərbaycan xalqı hazırda. Döyüşdə olmayan Azərbaycan xalqı, elə Azərbaycan vətəndaşları mən hesab edirəm ki, orduya dəstək verməlidir. Kim halda nə gücü varsa, nə çatırsa dəstək verməlidir. Biz ordunun yanındayıq. Həm adi bir vətəndaş, yenidirəm, öz fikirlərində, cəmiyyətdə haradasa bir oturub, nəsə bir fikir bildirəndə görə səhv bıraxmasın. Çünki hər bir, bugün bu hərbi vəziyyətdə olan hər bir belə deyək, söz deyən səhvdirsə, deməli, o sabah başqa cür, deməli, gəlib çıxa bilər ki, bir problem yarana bilər. Biz birlikdə olmalıyıq, yenidirəm, biz orduya dəstək, mənəvi dəstək də verməliyik, başqa bir dəstək də olmalıdır. Yəni, səfərbərlidir, kim deməli, gedir səfərbərliyə iştirak edirsə, gedməlidir, orada dəstək verməlidir, yenidirəm. Ordumuz bugün güclüdür və ordumuz bugün torpaqda, torpaqlarımızı azad etməyə deməli, gücündədir. Mən hesab edirəm ki, biz ancaq onlara Tanrıdan
qurulmağı arzulayırıq və özümüz də nə əlimizdən gəlir, yəni ki, yenidirəm, bir siyasətçilə deməli bu bəyanatlar verməliyik. Mən yenidə qeyd edirəm ki, biz əməkdaşlıq etdiyimiz digər ölkələrdə olan bizim partiyalardan müraciət göndərmişik, yəni ki, onlara məlumat göndəririk bu vəziyyətlə bağlı. Onlar da bizi orada dəstək vermək üçün iş görəcəklər. Hər halda kimin nə gücü çatır, biz bugün orduya dəstək verməliyik. Paşinyanın bir neçə dünya dövlətlərinə zəng getməsi, dünya dövlətlərinin rəhbərlərinə daha doğrusu zəng getməsi və bu günə qondarma Dağlıq Qarabağ Respublikasının elə separatçı sözcülərindən biri də belə bir açıqlama yaydı ki, bu haqsızlığa dünya birliyi hələ də dözür. Bu haqsızlıqdır mı? İndi sözsüz ki, bu ermənilərin belə deyə tərəfdə mövqeyidir. Və fikir versiniz, elə Paşinyanın birinci zəngi olub Putinə. Və dünən elə Putinin belə bir fikir yayılmışdı ki, biz qonşu dövlətlərin siyasətinin işlərinə qarışmırıq. Bilirsiniz necə? Paşinyan hamıya məlumdur ki, Sorosun maliyyəsi ilə gəlib hakimiyyətə və onlar hesab ediblər ki, artıq illər boyu Rusiyadan o dəstək almış və alırdılar və Dağlı Qarabağ ilə işğalında elə onların dəstəyi ilə işğal olundu. Deməli, bizim Dağlı Qarabağ torpaqlarımız. Onlar hesab edirlər ki, onlar bu yolla artıq Rusiyadan kənarlaşa bilərlər və həm işğalda olan torpaqları saxlaya bilərlər və özləri də müstəqil bir Rusiyadan, yəni demək istəyirəm, müstəqil bir siyasət apara bilərlər. Və bu yolda onlar Paşinyan gördü ki, deməli, alınmadı və Rusiyada artıq Putin hakimiyyət tərəfindən onlara dəstəyi olmayandan sonra başa düşdülər ki, bu məsələdə, necə ki, dövlət başı demişdik ki, biz tək-bətək qalsaq, sözsüz ki, biz torpaqları azad edəcəyik. Onlar gördülər ki, bəli, bizlə tək-bətək qalıblar və məcbur oldu Putinə zəng vurmağa. Yenidirəm, bu ermənilərin illər boyu belə bir siyasəti olub. Onlar çalışıblar manövr etməyə, gəh Qərb tərəfə, gəh Rusiya tərəfinə. Amma bu dəfə mən hesab edirəm ki, Rusiya belə deyək, susmaq kimi belə deyək, yəni ki, onlara dəstək verməməyi mən haradasa dəstəkləyirəm. Artıq onlar bizi tək-bətək qoyurlar düşmənlə və biz də öz belə deyək, torpaqlarımızı azad edirik. O ki, qaldı digər ölkələrə. Sözsüz ki, indi bu bir baş naziri kimi, indi Ermənistanın baş naziri kimi onlar çalışırlar. Bu Fransa, mən bilən, ikinci bir dövlət hansı ki, əsas bu ermənilərin lobiçiliyi olan ölkədir. Ermənilərin dəstək verən bir ölkədir. Onlara zəng vurdu. Amma mən hesab edirəm ki, bu heç bir xeyir verməyəcək. Mən həm dövlət başçısının qətiyyətli addımları, həm ordumuzun belə uğurlu addımları görərək bunu deyirəm ki, bu xeyir verməyəcək. Mən hesab edirəm ki, biz, yenidə qayıdıram öz fikrimə ki, biz axıra qədər gedməliyik, ordumuz axıra qədər işğalda olan torpaqlarımızı azad etməlidir və ondan sonra hansısa bir danışıqlara gedmək olar. Onlar kapitulasiya verməlidirlər.